Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlərin qarşısında möhtəşəm bir kontentlə yenə qarşınızdayam. Bugün sizlərin qarşısında dostlar yenə trend yol videosu ilə qarşınızdayam. Bildiyiniz kimi kanalımızda trend yol videoları çox sevilir və çox istək və çox suallar gəlir dostlar. Bunun üçün biz də trend yol videoları ilə sizlərin qarşısında oluruq. Bugün dostlar sizlərə əslində çox insanın bildiyi bir şeydir, amma yenə də mən videosunu çəkmək istədim. Trend yoldan birbaşa Azərbaycana çatdırılması uyğun deyil yazılan məhsulları necə birbaşa Azərbaycana gətirmək olar, yəni hansı yollarla gətirmək olar? Bunun haqqında bir video çəkmək istədim dostlar. Bilirəm bunu çox insan bilir bəziləri, amma bilməyənlər var. Trend yolla bağlı həddindən artıq suallar gəlir mənə dostlar. Onun üçün bununla bağlı video çəkmək istədim. Misal olaraq bir dənəsini göstərim dostlar. Qeyd edim ki, bu məhsullar hər məhsullarda ola bilir. Misal üçün belə deyək dostlar, çanta gətirmək istəyirsiniz. 10 dənə çanta var. Onun 6-sı Azərbaycana birbaşa çatdırılması uyğundur yazılır, amma eləsi var ki, yazılır ki, Azərbaycana birbaşa çatdırılması uyğun deyil. Belə bir maraqlı şeylər var. Yəni siz istəyirsiniz ki, çatdırılması uyğun deyil olan məhsulu gətirmək istəyirsə, bu zaman siz kargo şirkətindən istifadə etməli olursunuz. Onun necə olur? Misal üçün bilirsiniz ki, bu qantellərin çoxusu gəlmir. Misal üçün qantel gətirmək istəyirsiniz. Mən bunu misal üçün göstərirəm dostlar. Təbii ki, bu bəzən Azərbaycanda da səhvləri ola bilər. Yəni çəkisinə görə ödəniş ödəyəcəksiniz. Misal üçün bu tutaq ki, misal yazır ki, baxın gördüyünüz kimi Azərbaycana çatdırılması uyğun deyil. Bu məhsulu gətirmək üçün nə edirsiniz? Videonu çox uzun tutmayacağım dostlar. Yəni siz başa düşəcəksiniz deyənə, yəni çox sadə bir prosesdir. Daxil olur Zamex Az saytına. Siz başqa kargo şirkətlərindən istifadə edə bilərsiniz. Mən burada sadəcə Zamex Az şirkətindən istifadə edirəm dostlar. Baxın gördüyünüz kimi burada çəkiyə görə, kilograma görə burada qiymətlər qeyd olunubdur. Siz də bu cədvələ baxaraq özünüzə uyğun qiymətlər seçə bilərsiniz. Yəni kilograma görə, uzunluğuna görə, enliyinə görə, yəni məhsulun uzunluğuna, çəkisinə görə burada qiymətlər yazılıb dostlar. Yəni siz də buradan baxaraq, misal üçün baxın burada kalkulyator var. Misal üçün burada Türkiyəni seçirsiniz və yaxud da Almanya, ABŞ-dan mənzəmə gətirirsinizsə dostlar, bunları seçirsiniz. Türkiyəni seçirsiniz, buradan gətirdiyiniz məhsulun buradan baxırsınız uzunluğuna, eninə. Baxın görün, misal üçün burada kilogram 6 kilogram yazılıb, misal olaraq göstərirəm. Burada kilogramına gəlirsiniz, çəkisinə 6 yazırsınız dostlar bura. Və bu sizə hesablayıb çəkisinə görə qiymətini deyir. Yəni siz də bunu nəzərə alırsınız ki, bunun kargosuna, yəni əlavə kargo şirkətdir. Bu kargosuna görə ödəniş edirsiniz dostlar. Bu şəkildə cədvəllərə baxaraq siz də özünüzə bir məzənnə, yəni nəzərinizə alaraq bir qiymət cədvəli çəkə bilərsiniz. Gələk isə qeydiyyat bölməsinə. Qeydiyyat bölməsi əslində videolarımda çox göstərmişəm bunu. Yəni bundan qeydiyyatdan keçmək, amma yenə də bilməyənlər üçün göstərəm. Qeydiyyat bölməsini sıxırsınız. Çox asan bir şəkildə burada qeydiyyat bölməsi var dostlar. Burada fiziki şəxs, hüquqi şəxs var. Yəni bunu siz fiziki şəxs seçirsiniz. Yəni şirkət deyilsinizsə, şəxsi bir bireysənsə, özünüzə məhsul gətirirsinizsə, bunu fiziki şəxs seçirsiniz. Təbii ki, burada qeyd etdiyim, yəni Azərbaycana birbaşa çatdırılması uyğundur yazılan məhsullara aid deyil. Uyğun deyil məhsullarına aiddir. Yəni əgər birbaşa Azərbaycana çatdırılması varsa, daha ucuz başa gələcək. Siz o zaman bu şirkətdən istifadə etmək məcburiyyətində deyilsiniz. Fiziki şəxsi seçirsiniz dostlar, adınızı, soyadınızı, telefon nömrənizi, yəni buradan qeydiyyatdan keçməmiş aktiv bir telefon nömrəsi yazırsınız. Email adresinizi yazırsınız dostlar, boş bir email adresi, yəni bunu da bağlı email adresi aça bilmirsinizsə, videonun altında linkini yerləşdirirəm. Kanalımızda gmail adresi necə açmaq olar, onun haqqında da video var dostlar, bunu da əlavə edirəm, baxıb siz oradan email adresi aça bilərsiniz. Doğum tarixinizi Azərbaycan Respublikası vətəndaşı təbii ki, burada şəxsiyyət vəsiqəsinizin sənəd nömrəsini yazırsınız dostlar. Bu necə olur? Misal üçün, yeni şəxsiyyət vəsiqəsi istifadə edirsə bunu, köhnələr istifadə edirsə AZ yazılanı seçirsiniz, sənəd nömrəsini yazırsınız, cinsinizi daxil edirsiniz və burada ünvanı daxil edirsiniz. Burada diqqət edin, doğru bir şəkildə yazın ki, yəni çatdırılmada problem olmasın dostlar. Bunu hansı şəhərdə yaşayırsınızsa onu seçirsiniz, ünvan adresinizi, yəni öz ünvan adresinizi yazırsınız, filialı burada ən önəmli yerlərdən biri də budur dostlar. Yəni filial sizə yaxın hansı filialı varsa, bu Zamex Az-ın, onu seçirsiniz. Misal üçün
Baxın, gördünüz ki Mərdəkan məntəqəsi nasıl hazır məndə, Biləcəri məntəqəsi. Yəni məntəqə sizə yaxın hansı məntəqəsi varsa, onu düzgün şəkildə seçin. Çünki sizə yaxın olmalıdır. Yəni başqa bir məntəqə seçsəz, gedib bağlamanız başqa bir məntəqəyə yəni gələcək dostlar. Bunun üçün problem yaşamazsınız deyənə. Burada məntəqə, məsələn Qəbələ məntəqəsi, Qazax məntəqəsi, baxın bu şəkildə. Hansı yaxındırsa onu seçirsiniz. Bu standart seçili qalsın, peşəniz yazmaya da bilərsiniz, yəni bu mənasız bir şeydir, yəni yazsanız olar, yazmasanız olar, şifrənizi yazırsınız və promo kod boş qalır, qeydiyyatdan kes deyirək, buradakı istifadəçi ilə razıyan işarəsini işarələyirsiniz və qeydiyyatdan keçirsiniz. Bu qədər sadə. İndi isə mən öz hesabıma daxil olum dostlar, daha sonra sizə bu necə gətirmək olur, bunu göstərək. Dostlar, sistemə daxil oldum, siz də qeydiyyatdan kestikdən sonra bu şəkildə, yəni belə deyək, ekran qarşılayacaq sizə. Burada sifariş etmək üçün dostlar iki variant var. Belə deyək, yəni birinci variant heç nə etməmiş trend yoldakı həmin. Baxın, burada gördüyünüz kimi sifariş et düyməsi var. Sifariş et düyməsində bir kere klik edirsiniz. Yəni bu birinci variantdır. Mən burada onu göstərim. Burada məhsulun linkini bura əlavə edirsiniz. Misal üçün, bu məhsulu almaq istəyirsinizsə bunun linkini kopyalayırsınız. Gəlirsiniz bura yapışdırırsınız. Yəni bunun linkini bura yapışdırırsınız. Yəni bir ədəd alırsa bir ədəd, iki ədəd alırsa iki ədəd. Buradan qiymətini yazırsınız. Misal üçün bu məhsulun qiyməti 177.66-dırsa gəlirsiniz bura 177.66 yazırsınız dostlar. Və burada Türkiyə daxili kargodursa bu kargonun adını yazırsınız. Misal üçün yəni Türkiyə daxili kargodur. Buradan misal üçün belə deyək. Bu kargo boş da qala bilər, amma siz yaza da bilərsiniz. Yəni burada çox vaxt kargonu yazırlar. Yəni belə deyək də, Türkiyə daxili kargodursa bura bu şəkildə yazırsınız. Yəni Türkiyə daxili kargodursa, xeyirdirsə, yəni Türkiyə daxili deyilsə, o zaman xeyirdir seçirsiniz. Və rəngdir, ölçüdür. Əlavə qeyd etməyiniz gərəkən bir şeysə onu yazırsınız və əlavə sizə 177.66-dırsa faiz olaraq 3% komissiya tutulur dostlar. Bu da yəni özləri sifariş verdiyi üçün sizdən 3% komissiya tutulacaq. Sonra daha sonra ödənişi tamamla deyərək, yəni bu 176.66-nı ödəniş edib kartınızdan artıq heç nə etmirsiniz dostlar. Sadəcə məhsulunuzun gəlməsini və məhsulunuz gəldikdən sonra sizə mesaj gəlir. Mesaj gəldikdə siz bunun həmin bu kargo şirkətinin belə deyək kargosunu ödəyirsiniz dostlar. Bunu necə ödəyirsiniz? Gəlirsiniz bura bunun ana səhifəsinə bağlamaların bölməsinə. Bağlamaların bölməsinə gəldikdə baxın gördüyünüz kimi bağlamaların bölməsi var. Burada sizin misal üçün mən burada bağlama gətirmişəm, ödənilib yazılıb. Əgər ödənilməyibsə burada ödəniş et bölməsi gələcək. Ödəniş et bölməsinə gəldikdə kart məlumatlarınızı yazaraq içərisindən bu nə qədərdirsə bunun kargosu ödənişini edirsiniz. Bu qədər sadə. İkinci bir variant, əgər 3% komissiya ödəmək istəmirsinizsə, yəni 3% əlavə komissiya ödəmək istəmirsinizsə, bu zaman özünüz sifariş etmiş olursunuz. Gəlirsiniz burada bu həmin trend yolun səhifəsinə. Təbii ki, trend yoldan qeydiyyatdan keçirsiniz dostlar. Bununla bağlı çox sadə bir şəkildə trend yoldan necə qeydiyyatdan keçmək olar bununla bağlı videomuz var. Bu videonun altında da onu da yerləşdirirəm. Siz oradan baxaraq trend yoldan qeydiyyatdan keçə bilərsiniz dostlar. Yəni hesabın bölməsinə daxil olduqdan sonra burada tutaq ki ekranda belə deyək dostlar, Türkiyə daxili kargonu seçirsiniz. Gəlin isə mən sizə bunu başdan göstərim. Tutaq ki səbətə əlavə edirəm. Bir dəqiqə bunu göstərim. Baxaq görüm bu şəkildə olmalıdır. Səhv eləmirəmsə. Səbətimə əlavə etdim və keçirəm səbətimə. Səbətimi təsdiqlə dedikdə dostlar bu şəkildə səbətə əlavə etdik. Baxın burada da qeyd edir ki Azərbaycan çatdırması uyğun deyil. Səbətimi təsdiqlə dedikdə burada hamısını Türkiyə ünvanına təhvil al dedikdə seçənəyini seçirik burada. Yəni ki biz ünvanı Türkiyə ünvan edəcək. Həmin kargo şirkətinin ünvanını əlavə edəcəyik. Bunu əlavə etdikdə
Burada gördüğünüz kimi çatdırılma ölkəsi Türkiyə oldu. Artıq gördüğünüz kimi. Yəni bu Türkiyədən bağlama Azərbaycana gətirir. Onun üçün adresini yazırıq. Səbəti onayla deyirik burada. Səbəti onayla dedikdə burada bizdən dostlar adres seçir. Baxın mən burada Zamex-in adresini əlavə etmişəm. Siz burada necə əlavə edirsiniz? Misal üçün yeni adres ekli olacaq sizdə. Böyük ehtimalle yəni burada heç nə olmayacaq. Yəni burada yeni adres əlavə et olacaq. Buna plus deyirsiniz bir dəfə. Yəni plus düyməsini bir kərə klik edirsiniz. Burada gördüyünüz kimi ad, soyad, telefon nömrəsi, il, məhəllə, ilçə. Yəni buradakı adresiniz var. Bunu necə əlavə edirsiniz? Gəlirsiniz burada həmin Zamex az şirkətinin yəni saytına və burada xaricdəki ünvanların bölməsinə gəlirsiniz. Yəni bunu nəyə görə göstərim? 3% komissiya ödəmək istəməyənlər üçün göstərirəm. Yəni istəmirsə oradan əlavə edirsiniz. Xaricdəki ünvanların bölməsinə gəlirsiniz. Burada gördüyünüz kimi ad, soyad, adres, mərkəz, nömrəni klik edirsiniz. Burada nömrələr açılır. Yəni trend yoldan qeydiyyat edirik ki, saytda trend yolu seçirsiniz. Və burada öz nömrənizə təsdiqləmə nömrəsi. Odur İstanbul, Zamex hər şeyi buradan olduğu kimi kopyalayıb dostlar. Buradakı adres bölməsinə, telefon nömrəsinə, il, məhəllə, telefon nömrəsinin kod adətən burada öz nömrənizə gələn kodu yazırsınız. Yəni orada təsdiqləmə kodu göndərəcəklər, siz buraya yazacaqsınız. Hamısını yazırsınız, qeyd etdirirsiniz. Yəni düz bir şəkildə yazın. Çünki burada problem ola bilər. Türkiyə seçili olsun. Yəni burada ABŞ, Almanya seçili olmasın. Bunların hamısını kopyalayıb buraya yazıb qeyd etdirirsiniz. Qeyd etdikdən sonra bu şəkildə dostlar Zamex uca əlavə olunacaq. Və daha sonra bunu seçdikdən sonra sifarişi qeyd etdikdə burada gördüyünüz kimi sizdən kart məlumatları istəyir. Kart məlumatlarını bura yazırsınız. Həmin məhsulun dəyəri nədirsə, o zaman bu qədər ödəyəcəksiniz. Yəni bu sayta əlavə olaraq 3% komissiya ödəməyəcəksiniz. Yəni artıq sizin Azərbaycana çatdırılma prosesiniz başlayır dostlar. Dostlar, videomuz bu qədər idi. Ümid edirəm ki, başınızda qarışıq, yəni sual varsa, əgər bununla bağlı, bilirsiniz ki, kommentlərdə hamıya mümkün qədər də cavab verirəm dostlar. Kommentlər bölməsinə suallarınızı verin. Hamınıza bir-bir cavab verəcəm. Təqdim etdi fikirli qalan, xahiş edirəm kanalımıza abunə olun və bəyənin ki, belə videoların devamı gəlsin.